Salam əziz dostlar, mən indi hər kəsi düşündürən bir suala cavab verəcəm. Burada necə pulumuzu artıra bilərik məsələsinə açıqlıq gətirəcəm. Əslində bu pul artırmağa deyil, siyasətdə də belə edirlər, çox şey artıra bilirlər. Məsələn, sandıqda da səsləri də artıra bilirlər bu üsulla. Amma bizə lazım olan bu dəqiqə o deyil, bizə lazım olan puldur. Gördüyünüz kimi, dostlar, mənim əlimdə bir dənə 5 qəpik var və o bir əlimdə də heç nə yoxdur. Bunu necə biz artıracağıq məsələsi var. Bu məsələni çeviririk və burada pışt edərək gözünüzün qabağında heç bir şey olmadan, əlimdə heç bir şey olmadan bu pul neçə qəpiyə çevriləcək görəcəksiniz. 20 qəpiyə çevrildi. Bu qədər sadə. Bunu 50 qəpiyə çevirə bilərsiniz və gündə bir neçə dəfə təkrarlayaraq olursunuz milyoner.